Dövlətimizin başçısına məlumat verən Lenk Fruit Məhdud Məsuliyyətli Cəmiyyətinin direktoru Namiq Cəbiyev bildirdi ki, Lənkəran rayonunun Separadi kəndində yeni yaradılmış sitrus bağının ümumi ərazisi 150 hektardır. Burada əsasən Türkiyədən gətirilmiş 141 min ton sitrus, şaftalı və nektarin meyvə ağacları əkilib. Layihənin ümumi dəyəri 10,7 milyon manatdır. Sahibkarlığın inkişafı fondu tərəfindən müəssisəyə 1 milyon manat güzəşli kredit və Kənd Təsərrüfatı Nazirliyi yanında Aqrar Kredit və İnkişaf Agentliyi tərəfindən 148 min manat faizsiz kredit verilib. Ən müasir agrotexniki xidmətlərin aparıldığı bağda damcı üsulu ilə müasir suvarma şəbəkəsindən istifadə edilir. Bundan başqa, sitrus bağında Respublikada ilk dəfə olaraq qış aylarında şaxtanın temperaturunu normal dərəcəyə salan dəyəri 2,2 milyon ABŞ dollara olan 15 ədəd don qoruyan pərvanə tipli xüsusi avadanlıq quraşdırılıb. Bir pər 9 hektar ərazini şaxtadan qoruyur. Növbəti illərdə daha 5 ədəd don qoruyan pərvanənin quraşdırılması nəzərdə tutulub. Hazırda təsərrüfatda 110 hektar sahədə naringi və limon, 20 hektar sahədə şaftalı, 5 hektar sahədə nektarin və 7 hektar sahədə giləmeyvə bağı salınıb. Sitrus əkin sahələrinin məhsuldarlığı hər hektardan 35-40 ton təşkil edəcək ki, bu da yerli növlərlə müqayisədə 2-3 dəfə çoxdur. Dördüncü təsərrüfat ilində ümumilikdə sahədən 3000 ton məhsul yığılır və hazırda da yığım davam etdirilir. Əldə olunan məhsul yerli bazarlara satılmaqla yanaşı Rusiyaya da ixrac edilir. Gələcəkdə təsərrüfatın daha da genişləndirilməsi, o cümlədən dağətəyi ərazilərdə terras əkin sxemləri ilə sitrus sahələrinin yaradılması üçün hazırlıq işləri aparılır. Hazırda təsərrüfatda 140 nəfər işlə təmin olunub.